Eşit əzizim, eşit nə deyirəm, eşit əzizim. Ürəyim yıxılıb qollarım üstə. Bir gözəl sevimli həsrətin var, daha sevdim, oxşadım, o məndən küstü. Düşünə-düşünə qocaldı qəlbim, əllərim saralan payız yarpağı. Eşit nə deyirəm, eşit əzizim, bu yola baş daş oldu ayağım. Xəzan istəyirdin, bu da ki xəzan, səni unuttunca canım çıxacaq, yanında bir həsrət qoyub gedirəm, bu sadiq gözəldən ömrüm qorxacaq, vağzalı çalmır, eşidirsəm. İşığı ağlayan bu toy kimindi, eşid əzizim, köhnə qəbristandan baş alıb qaçan, o tənha, o yalqız, qəbir mənimdi, eşid əzizim. Gəl apar ömrümü çiyinlərində, tabut ürəklərə qoyma güdüşəm. Torpağın altında eşidəcəyə bir qız yaylığını alıb əlinə, məni çağırırdı. Qəşəm, ay qəşəm.